Salam, Real İntervyu efirdədir. İyun ayının 10-da Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Türkiyəyə üçgüzar səfərə gedib və Azərbaycan-Türkiyə münasibətlərinin inkişaf səviyyəsi, perspektivlərini Yeni Müsavat Media Qrupunun rəhbəri Rauf Arifoğlu ilə müzakirə edəcəyik. Rauf bəy, hər vaxtınız xeyir, xoş gəldiniz. Və Prezidentin səfəri barədə əlbəttə ki, mediada məlumatlar yenilənəcək, amma nəzərə alaq ki, bu səfər həm də Şuşa bəyannaməsinin imzalanmasının 3-cü il dönümünə təsadüf edir. Bax, elə gəlin istiqamətlərdən danışaq. Hansı bugün istiqamətlər Azərbaycan və Türkiyə münasibətlərində daha çox, daha qabarıq şəkildə demək, özünü biruzə verir? Yəni, hansı inkişaf perspektivlərindən bugün biz danışırıq? Qardaşın qardaşa ziyarətidir və Ərdoğanın Azərbaycana gəlişi, Azərbaycan prezidentinin Türkiyəyə gedişi hər iki ölkə üçün bir hadisədir, toy bayramdır, daha da münasibətlərin isinişməsi deməkdir. Mövzu başlıqlarını media açıqlayıb. Türkiyə mediası, Azərbaycan mediası, gündəmdə olan nə varsa onlar müzakirə olunacaq deyə Türkiyə Prezident Administrasiyasından da məlumat yayılıb öncədən, dünəndən məlumat yayılıb ki, güncəl, yəni aktual, cari, strateji və bölgəsəl mövzuların hamısı müzakirə olunacaq. Mövzular da kifayət qədərdir. Birincisi, Türkiyə və Azərbaycan arasında olan ekonomik vəziyyətə baxdıqda, biz bilirik ki, liderlərin bir ön anlaşması var. Aramızda olan 7 milyard yarım dollar həcmində ticari dövriyyə 2 dəfə qaldırılmalıdır. Qarşıdakı müddətdə 15 milyard həcminə çatdı. Bəli, bunu cənab prezident qeyd etmişdi. Bəli, bunlar yəqin ki, bununla bağlı bütün demək istiqamətlər görüşüləcək. İkincisi, həm Türkiyənin yerləşdiyi regionda, həm Azərbaycanın yerləşdiyi regionda önəmli hadisələr baş verməkdədir. İstər Qəzzada baş verən o faciə və o cümlədən də İsrail və Həmas arasındakı münasibətlər müzakirə olunacaq, saatlar tutuşdurulacaq. Bilirsiniz ki, cənab Əliyev, yəni Misirdə olarkən, bəli, Fələstin dövləti ilə bağlı Azərbaycan dövlətinin mövqeyini ortaya qoymuş oldu və hər iki qardaş ölkənin mövqeyi bu məsələdə tamamilə üst-üstə düşüb. Bununla bağlı mən əminəm ki, müzakirələr olacaq və yaxud artıq olubdur. Eyni zamanda regionda Türkiyə və Azərbaycanın ortaq qonşu regionunda Ermənistanla Azərbaycanın münasibətləri məsələsi vardır və Azərbaycan-Ermənistan arasında sülh danışıqları və sülh prosedurları davam edir. Demək olar ki, əksər məsələlər razılaşdırılıb, sadəcə gəlib o nöqtəyə çıxmışıq ki, Ermənistan öz anayasasını dəyişdirməlidir və o anayasada olan müddəalar həm Azərbaycanı, həm Türkiyəni bağlayan məsələlərdir. Azərbaycanın və Türkiyənin ərazisinə müəyyən iddialar var. Belə bir vəziyyətdə heç şübhəsiz ki, Avropa parlamentinə seçkilər də Türkiyə və Azərbaycan prezidentlərinin müzakirə edəcəyi o nəticələr də mövzular sırasında olacaqdır. Mən buna əminəm. O cümlədən də regionda, dünyada baş verən hadisələr, Rusiya-Ukrayna müharibəsi məsələsi, yatırımlar mövzusu, bilirsiniz ki, Azərbaycan və Türkiyə qarşılıqlı olaraq birilərinə 34 milyard dolarlıq, 39 milyard dolarlıq bir yatırım qoyublar və bu proses davam edir. Yəni, bax, siz qeyd elədiniz çıxışınızda, Şuşa bəyannaməsinin il dönümündə, üçüncü il dönümü ərəfəsində məhz belə bir görüşün olması və cənab prezidentin Misir kimi önəmli bir ölkəyə səfərindən dərhal sonra Türkiyəyə işgüzar səfərə getməsi sadə bir məsələ deyil. Türkiyə-Azərbaycan bugün tarixdə olmadığı və heç bir türk irqinin, heç bir türk ölkəsinin həyatında olmadığı bir yaxınlaşma içərisindədir. Bir qardaşlıq, bir ittifaq, bir müttəfiqlik içərisindədirlər. Bu cür vəziyyət türk dövlətlərinin tarixində heç zaman olmayıb. Bir türk dövləti digərini özünə tabi etdirib, vasal vəziyyətə salıb və s. Bəli, bu ilk dəfədir ki, türk dövlətləri çox ilimlidirlər. Məhz bu iki liderin sayəsində, cənab Ərdoğanın və cənab İlham Əliyevin sayəsində türk dünyasında bir inteqrasiya başlayıbdır və türk dövlətləri təşkilatı artıq bir böyük qlobal siyasətin mühüm amilinə çevrilməkdədir. Və cənab prezident də İlham Əliyev dəfələrlə dediyi kimi, bizim ailəmiz türk dünyasıdır, bizim istiqamətimiz
Türk dövlətləri istiqamətində bizim başqa bir ailəmiz yoxdur. Bəli, Rauf bəy, siz... Və bu istiqamətdə də əsas iki ölkə var. Əsas iki lider var. Bəli. Onlar həm bu prosesi icra edirlər, həyata keçirirlər, həm də çox qəribədir. Həm də prosesin hər ikisi də ideoloqlarıdır. Bax, siz qeyd elədiniz Türk Dövlətləri Təşkilatını. Elə bir neçə gün öncə Prezident İlham Əliyev Türk Dövlətləri Təşkilatının təmsilçiləri ilə görüşərkən Türkmənistanın parlament sədrlərini konkret olaraq qeyd etsək və orada Ermənistanın mövcud konstitusiyası ilə bağlı fikirlərini bildirdi və dedi ki, yəni orada Azərbaycana və Türkiyəyə qarşı ərazi iddiaları var. Xüsusilə onlar belə deyək də Türkiyənin bir hissəsini Qərbi Ermənistan adlandırırlar və buna mütləq şəkildə bu konstitusiya dəyişdirilməlidir və bu iddialara son qoyulmalıdır. Yəni burada da biz Prezident İlham Əliyevin məhz Azərbaycan və Türkiyənin maraqlarını birgə qoruduğunu və bu problemin hər iki ölkə üçün mühüm əhəmiyyət kəsb etdiyini görürük. Çünki heç bir dövlətdə konstitusiyada ərazi iddiası məsələsi ola bilməz. Amma burada iki dövlətin konkret olaraq adı qeyd olunur. Bax, istəyərdik, bu kontekstdən biraz yanaşaq ki, regionda iki dövlət güclənir, amma labüd dəyişilməsi zəruri olan məsələlər də var, hansıları ki, Prezident öz çıxışında bildirdi. Deməli, Ermənistan anayasasının preambula hissəsində, müstəqillik aktı sənədində Türkiyənin 6 vilayətinə iddia var. Və o vilayətlərin cəmi hamısı bir yerdə Ermənistandan 2 dəfə böyükdür. Təsəvvür edirsiniz iddialara. Eyni zamanda Türkiyə Ermənistan Konstitusiyasının 13-cü maddəsində orada herb və himn təsvir olunub, onun sözləri var. Orada da Ağrı Dağı emblemi və o mətnində də yenə də Türkiyə və Azərbaycana ərazi iddiaları var. Və həmin o müstəqillik aktında 91-ci ilin dekabr ayında, bir dekabrında həm Ermənistan SSR parlamentinin, həm Qarabağdakı separatçı rejimin birgə qərarı əsasında Qarabağın Ermənistana birləşdirilməsi ilə bağlı müddəa var. Yəni, bax, belə bir anormal bir durumdur. Yəni, qonşu ölkə iki türk dövlətinə, türk ölkəsinə iddia edir, ərazi iddiaları edir. Eyni zamanda həmin demək, sənəddə həm də soyqırımla bağlı, güya 15-ci ildə Osmanlı Türkiyəsinin ermənilərin soyqırımını həyata keçirməsi ilə bağlı orada müddialar var və bunlar da yol verilməzdir təbii ki. Necə ola bilər ki, bu tarixin qəbul etmədiyi bu iddianı Ermənistan illərdir dünyanın ayrı-ayrı ölkələrinə, dövlətlərinə, güclərinə qəbul etdirməkdədir. Azərbaycanın əldə etdiyi son qələbə o soyqırım iddialarına da son verməkdədir. Ermənistan artıq o məsələyə də, Paşinyan artıq bunu dilə gətirdi, Ermənistan artıq o məsələyə də təftişçi yanaşmağa başlayıb, özü təftiş etməyə başlayıb soyqırımla bağlı iddiaları və Azərbaycanın Türkiyədə hərbi istiqamətlərdəki əməkdaşlığı da təbii ki, bəli, bu çox burada vacibdir. Mütləq danışılmalıdır. Orduların inteqrasiyası məsələsi və həmin proses getməkdədir. Qarabağda Azərbaycanın vətən müharibəsində, qurtuluş modelində, qələbəsindən sonra Azərbaycan ordusunun artan gücü Türkiyə ordusunun təcrübəsi ilə istinad edərək də daha da güclənməkdə, daha da ilə son təlimləri də əslində buna nümunə göstərir. Və eyni zamanda da Türkiyə ordusunun və hərbi sənayesinin, hərbi sənaye kompleksinin əldə etdiyi uğurlar Azərbaycan ordusuna inteqrasiya olunmalı. 5-ci nəsil hava hücumundan müdafiə sistemi, eyni zamanda da deməli insansız uçan cihazların təkmilləşdirilməsi, bunlar hamısı bir yerdə Azərbaycan ordusunun da ortaq dəyəri sayılır, hesab olunur. Bax, bugün artıq bir neçə gündən sonra Şuşada imzalanan Şuşa bəyannaməsinin il dönümüdür. Düşünün, 3 il müddətində elə bir nöqtəyə gəlib çatmışıq ki, artıq bizim siyasətimizdə, xarici siyasətimizdə, maliyyə, ekonomik siyasətimizdə, ordu siyasətimizdə, informasiya məkanımızda heç bir ayrı seçkilik yoxdur. Dünyadakı bütün məsələlərə, istər qlobal olsun, istər cari olsun, istər strateji olsun, istər regional olsun, hamısına münasibətimiz eynidir. Türkiyə ilə Azərbaycan hələ belə bir sinxronlaşma demək olar ki, Azərbaycan və Türkiyə tarixində olmuyor. Ümumiyyətlə,
dünyada bir-birinə qonşu etnik qohum olan heç bir dövlətdə bu cür sinxronlaşma prosesi yoxdur. Türkiyə-Azərbaycan prezidentlərinin yaxınlığı, qardaşlığı iki xalqın bir arada olmasını, daha da yaxınlaşmasını, inteqrasiya olunmasını, mehribanlaşmasını da təmin edəmiş faktı. Təsadüfü deyil ki, bugün Azərbaycan prezidenti Ankara'ya uçarkən Esenboğa Hava Limanında onu Türkiyənin prezidenti Erdoğan qarşılayıbdır və bununla bağlı Anadolu Agentliyinin də video və fotoları yayılıb, çox məmnunluqdur. Çünki bu rəsmi səfər deyil, protokol səfəri deyil, bu bir şüzar səfərdir. Amma buna baxmayaraq, Türkiyə prezidenti və kabinetin çox önəmli simaları Esenboğa Hava Limanında prezidenti qarşılayıblar və ilk təmas edə orada olur. Bu da çox protokol qaydaları biraz başqadır, amma bu da artıq biz qeyd etdiyimiz həmin o demək, münasibətlərin ən yüksək zirvəsinin nəticəsidir. Rav müəllim, ümumiyyətlə, biz hər dəfə cənab prezident Türkiyəyə gedəndə biz hansısa yeniliklərin, yeni subyektlərin açılmasını görürük. Məsələn, 2023-cü ilin aprel ayındakı səfər zamanı bildiyiniz kimi Kahramanmaraşda Azərbaycan məhəlləsinin təməli qoyuldu. Yaxud bu ilin fevral ayında cənab prezidentin Ankara'ya səfərində bildiyiniz kimi Türkiyə-Azərbaycan Birgə Universitetinin yaradılması ilə bağlı sənəd imzalandı və digər sənədlərin imzalanmasını da qeyd etmək olar. Və bax, gəlin elə bu məsələlərdən danışaq. Çünki münasibətlərin inkişafı həm də artıq yeni strukturların yaranmasına gətirib çıxarır. Və məsələn, elə tutalım, Türkiyə-Azərbaycan Universiteti artıq o da unikal bir model olaraq dünyaya nümunədir. İstərdik bundan danışaq ki, yəni bu Türk dünyası üçün hansısa əhəmiyyətə malik olacaq? Çox böyük əhəmiyyətə malikdir. Yəni, Şuşada başlayan və bir neçə yüz il öncəyə xitab eləyən, bir neçə yıl, yüz il bundan sonraya körpü salan o Şuşa bəyannaməsi ilə bütün sahələr üzrə, kosmosdan tutmuş təhsilə qədər, hərbidən tutmuş ticarətə qədər, məktəblərdən tutmuş informasiya sektoruna qədər, şəhid ailələri eyni zamanda Azərbaycanın və Türkiyənin xaricdəki diasporasına qədər. Elə bir sahə yoxdur ki, o sahəni əhatə eləməsin. Bütün sahələr üzrə inteqrasiya prosesi, bilgə fəaliyyət və yüksəliş proqramları ortadadır və Cənab Prezidentin bu səfəri də əlbəttə ki, həm Azərbaycan üçün, həm Türkiyə üçün, həm Türk dünyası üçün, ortaq dəyərlərimiz üçün mütləq və mütləq fayda vermiş olacaqdır. Biz bunu yaxın zamanlarda və yaxın saatlarda, təbii ki, bu 300-ar səfərin içəriyini tam bildikdən sonra özümüz də görəcəyik. Türkiyə və Azərbaycan bölgədə böyük bir qalxınma layihəsinə rəhbərliyi edirlər. Həm də yəni bərabər o da nədir? Böyük qayıdış prosesi sərhəd bölgəsində olan Azərbaycanla və keçmiş münaqişə bölgəsi ilə sərhəddə olan ölkələrin 3+3 formatında əməkdaşlığıdır. Türkiyə-Azərbaycan və Türkiyə-Gürcüstan, Türkiyə-olası Ermənistan münasibətlərinin yenilənməsi prosesidir. Mən əminəm ki, biz yaxın zamanlarda bu səfərin də faydalarını görə biləcək. Burada təkcə yalnız fayda məsələsi deyil, həm də bu qardaş ziyarətidir. Eyni zamanda da bugünə qədər olan keçən proseslərdə, görüşlərdə, digər təmaslarda əldə olan nəticələrin bir-biri ilə informativ planda paylaşılması və saatların tutuşdurulmasıdır. Bizdə ola bilər Türkiyə-Azərbaycan arasında saat fərqi var. Bəli. Amma söhbət həmin o... Amma ritm fərqi yoxdur. Ritm fərqi yoxdur, bəli. Bəli, heç cürə yoxdur. Ritm eynidir. Bax, Rauf müəllim, bayaq mən Kahramanmaraşı qeyd etdim və Kahramanmaraşda Azərbaycan məhəlləsinin salınması... Bir şəhərcik salmışdır. Şəhərcik. Yəni, necə ki, Azərbaycan ilk, zəlzələdən sonra ilk yardımı edən ölkə oldu və Prezident İlham Əliyevin təşəbbüsü ilə Türk Dövlətləri Təşkilatının fövqəladə zirvə görüşü keçirildi Ankarada və artıq Kahramanmaraşda Azərbaycan məhəlləsinin də açılması, salınması bir növ Azərbaycanın məhz bu prosesin ayrılmaz bir tərkib hissəsi olmasından xəbər verir və çox gözəl bir məhəllə salınıb orada və biz onun açılı təməl qoyma mərasimində də iştirak etdik.
Rafa, ümumiyyətlə, bax, bu məhəllənin salınması əslində bir simvolik məsələdir. Amma bu simvolikanın arxasında nə deyilir? Simvolik məsələ deyil, bu həm də tarixi aspektdən. Tarixi aspektdən yanaşanda. Qardaşın qardaşa dar gündə bəli, nə şəkildə əl uzatması, ilk zəng eləyən, ilk haraya yetişən, gəldim qardaş deyən Azərbaycan olub. Və Türkiyəni sarsıdan o dəhşətli zəlzələ bizim qardaşlığımızı və Türk dünyasını daha da birləşdirdi və bu məsələdə başı Türkiyənin özünün və zəlzələnin yaratdığı problemlərə qarışan Erdoğan bir kənarda qaldı, Azərbaycan dövlətinin başçısı Türkiyə adından, sanki Türkiyənin təmsilçisiymiş kimi bütün Türk dünyasını bir araya yığdı, inteqrasiya etdirdi, yəni cəmləşdirdi və Türk dünyası, Türk dövlətlərinin bir toplantısını keçirdi. Türkiyə necə yardım edə bilərik konseptini açıqladı və Azərbaycan sanki özüymüş kimi Türkiyənin o zəlzələdən əziyyət çəkən ərazilərinə qardaş dəstəyi platforması yaradaraq Azərbaycanın bütün yardımlarını oraya axıtdı. Aha. Və mən əminəm ki, bax, bəli, necə Qahramanmaraşda bir Azərbaycan məhəlləsi var, yaxın zamanlarda Qarabağın hansısa bir bölgəsində bir Türkiyə məhəlləsi də olacaq, yəni Türkiyəni inşa edib Azərbaycanın köçmənlərinə, keçmiş qaçqınlara təqdim etdiyi bir hər hansı bir şəhərcik də bu olacaqdır. Bizə də bu yaraşır. Necə ki Qırğızıstan, necə ki Qazaxıstan, Özbəkistan məktəblər inşa edir, hər hansı bir deməli obyektlər orada inşa edir, tədris və elm istiqamətində, bu Türkiyənin də bunu o istiqamətdə daha fərqli, daha miqyaslı addım atacağı gözlənilir. Və bir sual da verəcəm, Rauf müəllim. Gözləntilər, yəni, belə deyək, yaxın günlərdə, daha doğrusu iyun ayının sonlarında Şuşada Türk Dövlətləri Təşkilatı liderlərinin demək, zirvə görüşü keçiriləcək və bu zirvə görüşünü əslində Prezident İlham Əliyev də, eləcə də Prezident Rəcəb Tayyib Ərdoğan da anons etmişdilər. Və istərdik həmin o zirvə görüşündən danışaq. Yəni, 3 il qabaq Şuşa bəyannaməsi imzalandı iki Türk dövləti liderinin arasında. İndi artıq bütün Türk dünyasının liderləri burada iştirak edəcək. Amma gəlin, bax, bu kontekstdən yanaşaq. Danışaq. Və kontekst belədir ki, gözləntilər nədən ibarətdir? Yəni, Şuşada yeni bir bəyannamə, Türk Dövlətləri Təşkilatının adı bəyannaməsi imzalana bilərmi? İmzalansa bunun tarixi əhəmiyyəti nə olacaq? Birinci, ondan danışım ki, 21-ci ildə, 15 iyunda bu bəyannamə imzalanan ərəfədə Xankəndi bizdə deyildi. Aha. Erməni separatçılarının hər tərəfdən kontrol edildi, amma onlar oradaydılar. Və bir diyaloq da oldu, cənab prezident Erdoğan soruşanda ki, otel Xan kəndində mi? Dedi, o da olacaq, orada da olacaq. İndi ola bilər, məhz həmin görüşlə bağlı deyil, o qış zamanındaydı. Mənim dediyim ondan ibarətdir ki, 21-ci ilin 15 iyununda o bölgədə vəziyyət tamam başqa idi. Xocalı, Əsgəran, Ağdərə, Xan kəndi, bu bölgələr erməni separatçılarının tapdağı və yaxud da nəzarəti altındaydı. İndi isə vəziyyət tamam başqadır. Azərbaycan dövləti Türk dünyasının böyük bir torpağını azad edib Türk dünyasına, Türk İslam dünyasına qazandırıb. Bax, məsələnin ən əhəmiyyətli hissəsi budur və Azərbaycan və Türkiyə liderləri Şuşadan başlayan bir təkanla Türk dövlətləri gənəşini, məsləhət, məşvərət bəli, şurasını bəli. Bir təşkilata çevirdilər. Və onlar bu təşkilatı beynəlxalq siyasətin, qlobal siyasətin ən mühüm amillərindən birinə çevirdilər. Azərbaycan prezidentinin də dediyi kimi, zaman gələcək, yəqin ki, qısa zamanda olacaq, bir sıra dövlətlər, bir sıra problemlər üçün Türk dövlətləri təşkilatına müraciət edəcəklər. Amma artıq o zaman elə gəlib əslində. Bu həm də dəyişən dünyada və yeni dünya nizamını müəyyən edən güclərin qarşısında bir faktor kimi, bir güc kimi, bir areal kimi birləşmənin, pütövləşmənin bir simvolu. Türk Dövlətləri Təşkilatının Şuşadakı gözlənilən toplantısı Türk dünyasının yeni bir intibahının təkanı olacaq. Mən buna əminəm. Və onların daha da inteqrasiya olunmasına, bir Turan Şengeninin yaranmasına Turan Şengeni çox maraqlı yanaşmaq səbəb olacaqdır. Mən buna öz adım kimi inanıram.
Rahmet, təşəkkür edirik studiyamıza gəldiyinizə və şərhlərinizə görə. Sağ olun. Qeyd edək ki, iyun ayının 10-da Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Türkiyəyə işgüzar səfərə gedib və elə Azərbaycan-Türkiyə münasibətlərinin bugünkü səviyyəsi inkişaf perspektivləri ilə bağlı Yeni Müsavat Media Qrupunun rəhbəri Rauf Arifoğlu ilə müzakirələr apardıq. Salamat qalın.